Üçüncü dəfə ana olmağa hazırlaşan Zemfira İbrahimova bu dəfə nəyi göz önünə aldı? İkinci həyat yoldaşı ilə hər iki nigahdan olan qızının şəklini paylaşan Rəvan Qarayev bununla nə demək istədi? Tural Ağdamlıya sənətdə dəstək olan insanın kimliyi? Bugün her şey dahilde. Belə deyək də, sevgi ilə dolu başlasın inşallah. Amin inşallah. Bugün canlı ansambl bizimlə bərabər isə demək ki, çox maraqlı bir veriliş olacaq bugünləri. Xoş gəlmişsiniz, həmişə siz gələsiniz, əziyyətiniz Amma bilirik ki, çox büyük. Amma biz sizi salamlayanda həmişə bir balaca da olsa tuş olurdu, bugün olmadı. Niyə? Olsun. Biz deyəsən qəmli başlamışıq. Biz qəmli başlamamışıq, biz sevgi dolu başlamışıq, sizdən də enerji gəlsin bizə. Çox sağ olun. Az sonra sizi de təqdim edəcək təbii ki. Bugünkü qonaqlarımız maşallah olsun
belə deyək də, belə yeniliklərlə bol olmasalar da, amma şəxsi həyatda niyə? Ailə baxımından maşallah olsun. Amma bir xanım müğənnimiz var bugün, göz muncuğumuzdur təbii ki. Bax, onun yeni bir mahnısı da var. Yəni ki, Əli Doğulu gəlib bugün yanımıza. Əli Doğulu gəlib. Yəni, ümumilikdə Əli Doğulu. Özə tək yox, cüt gəlib. Cüt gəlib. Mən istəyirəm elə ikisini bərabər dəvət edək. Çox maraqlıdır. Qızdır, oğlandır. Çox mərak ediyorum. Ay, yani, sana nə? Amma ilk dəfə bizdə açıqlama olduğu üçün uşağın adını biz səndən qoyuruq. Ekiz olsa sevil sevinc olmalıdır inşallah. Qız olsalar inşallah. Bəli, bəli, ekiz qız olsa sevil sevinc. Oğlan olsa da mən bir ad bilirəm, onu deyəcəm qulağına. Hə, bilirəm, bilirəm hansını deyəcəm. Artıq bilirsən söhbət nədən gedir. Mən istəyirəm Zemfira İbrahimovanı dəvət edək ilk öncə. Sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Belə baxanda heç hiss eləmək olmaz. At biraz yavaş dur. Biraz yavaş yavaş. Ötürəm sizlə. Xoş gəlmisən. Sağ olun, təşəkkür edirəm. Həmişə sən gələsən. Mikrofon götür. Var mikrofon. Var məndə mikrofon artıq. Sən üstündə gəzdirsən, düz edirsən. Necəsiz gözəllər? Çox sağ olun. Hələ ki açıqlamırıq heç nə. İnşallah. Qoy bizi izləsinlər, intizarda saxlayaq. Sonra söhbət edəcəyik təbii ki. Növbəti qonağımızı dəvət edək. Növbəti qonağımıza bu show biznesdə kim dəstək olur? Əslində o şəkli görəndə artıq bildim. Ümumiyyətlə bu show biznesdə bir xanım var ki, bütün hər kəsə dəstək olmağa çalışır. Olur da, amma onun kimliyini az sonra açıqlayacaq. Bugünləri Tural Ağdamlı bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Mikrofonu zəhmət olmasa. Xoş gəlmişsiniz, necəsiniz? Sabahınız xeyir olsun, salamlayırıq ekran qarşısında yerləşən tamaşaçılarımızı. Sizləri də salamlayırıq, təşəkkür edirik. Bizi də dəvət elədiniz. Ay Tural, sizin artıq dəstək olan vaxtınız gəlib çatıb. Amma hələ də anonslarda eşidirəm ki, Turala kim dəstək oldu? Vaxtı gəlib çatmayıb sizcə artıq sizin dəstək olmağınızın? Vallahi yəni... Qismət Allahdandır. Yəni bizim də qismətimiz demək olar ki. Amma bu haqda sonra danışacaq inşallah təbii ki. Növbəti qonağımızı dəvət edək. Belə anonsları görüb əsəbləşən qonağımızı. Əsəbləşib. Aytəkinin sözlərində deyir, yəqin ki, əsəbləşəcək. Mən belə deyim, əslində hər bir insan, belə deyək də, səhvlərdən sığortalanmayıb. Hər bir insan haqqı var ikinci dəfə. Gözəl ailə sahibi olsun. Yəni, bu elə bir şeydir ki, bunun heç birimizin qarışmağa ixtiyarı yoxdur. Amma istəsəm, özü təbii ki, danışar. Amma övlad birinci olur, ikinci olur, fərq etməz, o övladdır. Hər biri də çox doğmadı onun üçün. İstəsə bugün danışar, mən istəmirəm o məcbur eləyək. Bugün Əri Rəvan Qarayev bizimlə bərabərdir. Sabahınız xeyir olsun. Bilirsiniz, nəyə başa düşdüm? Zemfira çıxanda tuş olmadı. İkinci qonağımız çıxanda. Tural çıxanda tuş olmadı. Beləcə, amma öz müğənnilərinə maşallah üç dəyə bilmirdim. Mən bunları saxlayıram. Bunları saxlayıram. Yaxşı eləyirsən. Elə ki, sonra çıxıb getməsinlər yanından. Xoş gəlmişsən, Rəvan. Təşəkkür edirəm dəvətə görə. Anonsları hər halda izlədin. Bəli, baxırdım anonslara. Bu, heç kimdən gizli olan bir şey deyil. İlk öncə onu qeyd edeyim. İkincisi də ki, biz, mənim yoldaşım hər ikisini çox istəyir. O birisi də indi, bu dəqiqə bizdədirlər hamısı, baxırlar mənə. Hə, bərabər əhərədə. Ata, gəl, belə televizorun qabağında. Bunu acilini paylaşacağım. Amma bu az sonra bu haqda da danışacaq. Mən istəyirəm ilk öncə Zemfiranın ilk ifasını dinləyək. Daha sonra qonaqlarımızın bütün yeniliklərindən danışacaq. İlk mahnı... Amma ələk... Ev yoxdur, baxdan sonra da. Azdır inan, azdır yenə Qəlbimdən keçəli canım
sana deyim döne döne. Dünyam bana cennet olup düştüğüm gülden eşkine. Sevgi düzür sen ömrüme ince ince dene dene. Sevgi düzür sen ömrüme ince ince dene dene. İnce ince dene dene. Hasr olacak ömür günüm saçlarımı. Sen tek bir seveni bana sevginin an nur eyledi gündüzü geceni bana. Dünyam bana cennet olup düştüğüm günden eşkine. Sevgi düzür sen ömrüme İnce ince dene dene. Sevgi düzür sen ömrüme İnce ince dene dene. İnce ince dene dene. Hasr olacak ömür günüm saçlarımı. Ömür günüm, saçlarımın deni sana. Tanrım bir hediye edin, seni bana, beni sana. Hasr olacak ömür günüm, saçlarımın deni sana. Tanrım bir hediye edip seni bana, beni sana. Elə bil qalıb taleyin dəsti xətti var. Bu mahnının söz və musiqisi qalıb taleyə məxsusdur. Bu mahnı ifa olundu nə vaxt? Yox, heç vaxt ifa olunmuyub. Tək mənə məxsus olan bir ifadır və bugün ekskluziv olarak hiç yanda yoktu, hiçbir internet portallarında yoktu. Bugün ben itibaren için teşekkür ederim. Çünkü ben istedim ki ben sizin verilişinizde hakikaten artık mahnımız 3 ayda hazırdı. Hiçbir yanda ifa eləməmişim, hiçbir efirden. Sen ne kadar böyle dözümlü hanım? Ben olsaydım, ben onun için... İnanırsınız, ben talıba gözlədim. Bax deyir ama, belki koyaq YouTube'a yerleştirerek, baxış olsun. Deyirəm, yox, qoy, mən haçan çıxacağım əkizlərin verilişinə. O zaman ifa eləyəcəm, ondan sonra. Çok sağ olun. Teşekkür ederim. Çok talıba da minnettarım ki, bu gözəl musiqi. Mən olsaydım, ben ümumiyyətlə her zaman studiyaya gedəndə deyirəm, qurban olum.
mahnı indidən mənə vermir. İndidən mənə verdi. Bizdə də əslində 3 mahnının aranjmanı hazırdır, amma oxumuruq. Saxlamışam. Onu oxusam bilirəm ki, dözməyib çıxaracağam mahnı. Onun üçün saxlamışam. Əslində bizdə də elə oldu. 3 aydır artıq vallahi 3 aydır ki. Xeyirli olsun. Hətta yuxarıda Aytəkin deyir ki, mahnı tutarlı mahnıdır, seviləcək. Çünki bugünkü günün nəbzini tutan bir mahnıdır. Buradan yeri gəlmişkən Talibin özünü də salamlayırıq. Belə baxış sahib baxımından Azərbaycanda liderliyi qoruyub saxlayan bir insandır. Amma çocuk mu var? Bizdən heç nə gizlətmək olmur. Zəng vururuq. Deyir, neysiniz Yema? Deyir, heç nə normal, nə fiyo xaraşı. Deyirəm ki, yaxşı təzi xəbərlərlə danışmayın. Deyir ki, yo, rəfiqə kimi birinci soruşuram. Deyirəm, anlayıcı kimi yox. Deyir, heç yerdə demə. Deyəndən sonra deyirəm, bağışla. Mən həkim deyib ki, ürəyində heç nə saxlama. Nə var, hamısını efirdə danış. Onun üçün etibar elədi. Bu da biz də etibarlı qızlar kimi bütün Azərbaycan bilir artıq. Amma mən bir şərt kəsmək istəyirəm hal-hazırda. 3 ay dözdüm, mahnını çıxarmadım, bizdə təqdim etdin. İnşallah nə olursa olsun, qız, oğlan artıq qızın da var, oğlun da var. Onun üçün bilirəm ki, fərq seçim etmək, arasında yetər ki, xeyirli, sağlam bir övlad söz olsun. Söz verəm, əgər ekiz olsa. Ekiz olsa, Sevuçqan. Sevil, Seviş bacıları. Yeni səs gəlir, hə? Yeni, bəli, yeni səs gəlir. Nəsə güclü səs oxşur, onun üçün onları özüm baxaram. Amma xeyirlisi təbii ki. Əslində, çox üzr istəyirəm böylərimizdən. Analıq hissi həqiqətən hər bir xanıma nəsib olsun deyirəm. Amin. Çox gözəl hissi həqiqətən. Şərt o deyil ki, evlad 3 oldu, 4 oldu, 5 oldu. Əgər mən düşünürəmsə, mən istəyərəm şəxsən ki, mən 5 dəfə də ana olum, 6 dəfə də ana olum, çünki övladlarımı sevirəm. Elnarəni keçmək istəyirəm. Uşaqları sevirəm, həqiqətən. Elnarə ilə rəqabət aparma bu baxımdan, onsuz da sənə qalib gələcək. Bir şey mənə çox maraqlıdır. Bax, bugünkü gündə Şəbnəm də hazırlaşır. Bəli, ana olmağa, sağlayırıq, bizi izləyir. Ana olmağa hazırlaşır, yeri gəlmişkin artıq sən də başlayırsan yavaşır. Amma qorxmursunuz, meydanı tək qoyub gedirsiniz. İstər istəməz, az da olsa bir, ən azı bir 3 ay siz efirlərdə görünməyəcəksiniz. İstər istəməz başınız övladınıza qarışacaq. Bilirsiniz. Bak, biri artıq toylardan imtina edib. Onun yerində olanlar kef edir hal-hazırda. Məlum məsələdir. Amma ki, valla ruzunu verən Allahdır. O övladımın da ruzusu inşallah ki, Allah tərəfindən qismət olunar. Düşünmürəm ki, yəni olan bir şeydir də. İndi biz nəyini elimizdə deyil? Nə qədər indi biz? Hazırlaşmırsa, 2 dənə qız var. Artıq oğlana imza atmaq lazımdır. Bilirsiniz, qızlardan yox deyil. Qız başqa. Ata üçün qızlar doğrudan əvəzsizdir. Ata üçün qalan mən bilirəm də, yəni bunu mənlə hamı razılaşacaq, qalan qız olur. İndi köçəri quş da olsa əlbəttə ki... Yəni sən artıq o qədər pis baxırsan ki, deyirsən... Yo, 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 papamı mən həftədə bir dəfə də olsun görürəm. Həftəyə bir dəfə yox. Sözün açığın deyim sizə. Amma bacılarım məsələn gündə gəlir papama dəyir, gedir, yəni görüşürlər. Ona görə də mən bilirəm ki, insana qalan qız olur. Ona görə də kifayət. Elə iki qız kifayət eləyər. Allah bütün balalarımızı saxlasın. Düzdür, amin inşallah. Amma mənim bir elanım var. Mən istəyirəm, hal-hazırda bizi izləyən valideynlər gözünüz bizdə olsun. Biz əlaqə nömrələrimizi dəyişmişik. Artıq siz öz övladlarınızın maraqlı videolarını, yeri gəlmişkən İboşumuzun maraqlı videosunu göndərə bilərsiniz. Kinoya baxıb, mən də baxıram, məhdəl qalmışam. Bir dənə dizi gedir Türk kanallarından. Görürəm, uşaq ağlayır. Deyirəm ki, niyə ağlayırsan? Deyir, o sevgilisindən ayrıldı, mən ona görə ağlayıram. Allahım, andısın, bunu Instagram səhifəmdə də paylaşdım. İnanın ki, bəlkə 200-dən, 300-dən çox komment var. Bizim evdə həftədə bir dəfə ağlaşma günləri olur. O Türk kinoları getməyir. Yığışır, ağlaş ki, ağlaş. Qonşular, bütün bina. İnanın ki, mən məhdəl qaldım gecə vallahi. Çox maraqlıdır əslində. Uşaqlar da oradan çox həssas olurlar. Həssas olurlar. Mən baxıram, mən də baxıram, belə qalmışam. Sən İboşun ondansa videolarını bizə göndər, biz də öz efirimizdə yayımlayaq. Amma hal-hazırda əlaqə nömrələrini xatırladım. 055-530-88-01 nömrəsində ən maraqlı sizin fikrinizcə hansı videodursa, o videonu bizə göndərsiniz. Biz də yavaş-yavaş hissə-hissə təbii ki, bunları yayımlamağa çalışırıq. Onun üçün gözünüz bizdə olsun, bu günləri də kimin bəxti gətirəcək, kimin övladının videosunu yayımlayacaq, tam təmmidim bilmirəm. Amma yeri gəlmişkən bu əbəs yerə deyil, biz sonda bir qalib seçib hədiyə təqdim edəcəyik ona verilişlə canlı-canlı. İndi isə Rəvan, sənlə bir canlı-canlı demişkən, ansambl də burada bərabərdir bizimlə. Bəlkə nə isə ifa edəsən, səsin üçün darıxmışıq. Özün üçün deyə bilmərəm. Səhər-səhər birinci canlı oxuyum, yoxsa orada hazır idi əslində. Hazır, hazır gəlsin. Yeni bir mahnıdır, lirik bir musiqidir, sağım yalan, solum yalan. Buyur. Da, bəsdir da. Sizlər üçün.
Teşekkür ederim. Tam elə sənə aiddir. Sağın da yalandı, solun da, arxa da qabaq da. Ayrılık geldi zamansız, seni de aldı apardı. Hele hiç başlamamıştı, bu nağıl bitti kurtardı. Ayrılık geldi zamansız, seni de aldı apardı. Hele hiç başlamamıştı, bu nağıl bitti kurtardı. Sağım yalan, solum yalan, giden yalan, dönen yalan. Gördüm baktım dünya yalan, senin kimi, senin kimi? Sağım yalan, solum yalan, giden yalan, dönen yalan. Gördüm baktım dünya yalan, senin kimi, senin kimi? Azmışam dar küçelerde, ne ümit var ne güman var bu karanlık gecelerde. Mene yol göster ilahi, azmışam dar küçelerde. Solun yalan, giden yalan, dönen yalan. Baktım gördüm dünya yalan, yalan yalan. Senin kimi, senin kimi? Sağım yalan, solum yalan, giden yalan, dönen yalan. Baktım senin kimi, senin kimi? Senin kimi, senin kimi? Senin kimi, senin kimi? Teşekkür edirik. Sənin sağın da solun da yalan ola bilər, amma bizdə hamısı gerçəkdir. İndi isə gözünüz ekranlarda olsun əziz valideynlər. Çünki sıra gəldi çatdı sizin övladlarınıza. Getdik. Ah.
Bir anne. Bir anne. Verişe. Bir anne. Cücelerim, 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 benim geçek cücelerim, cücelerim. Çöpçün atar eriyi. Güneş Sibel. Hardadır o yüzüm.
keşkimin şahidi dağlar, şahidi dağlar. Eterli bahçalar, çiçekli bağlar, çiçekli bağlar. Beyin hardadır, beyin hardadır. O yüzü dönmüş, seven Kral, çok sağ olun ama Səfət Ürəm size yeni aranjumandadır. Bu Niyamədin Musayevin çok güzel. Bəli, yeni aranjumandadır. Bir çox dəyərim sənətçilərimiz ifa eləyib. İlk ifaçısı olub bizim güzel müğənnimiz Niyamədin Musayev. Bəhrəm Nəsibovun repertuarındandır. Yəni, bəstəsidir, sözləri, musiqisi. Bu aranjlovqaya da bizim güzel Rabil kardeşime ben büyük teşekkürümü bildirem buradan. Rabil'in fikri oldu bu. Hayırlı olsun. Teşekkür ederim. Beni teşrif eledi. Ben de büyük memnuniyetle ifa eledim. Çok sağ olun. Teşekkür ederek. Az sonra tabii ki konaklarımızın her birinin canlı canlı ifalarını dinleyeceksiniz. Ama hal-hazırda ben istedim ki bize destek olan insanlara keçid alalım. Verilişimizin baş sponsoru isə filminlə Xəzdəri qaleriyasıdır. Həm məhsul sayına görə, həm də satış ərazisinə görə regionun ən böyük Xəzdəri məkanlarından biridir. Filminlə də siz keyfiyyətli Xəzdəri məhsullarını münasib şərtlərlə əldə edə bilərsiniz. Filmin İtaliya və Yunanistanda əril təşkil edilən Xəzdəri sərgilərinə xüsusi dəvət alır. Bu sərgilərdə nümayiş olunan ən son dəbə olan Xəz geyimləri ilə daim öz kolleksiyalarını yeniləyir və sizə təqdim edir. Filmin tək Xəzdəri sevən deyil, dəri və dublonka sevən xanımlarınızı həmçinin bəylər də baş çəkə bilər. Filmin Xəzdəri qalereyası sizə böyük seçim imkanı verən dəri və dublonkaların çox böyük çeşidini təqdim edir. Bütün bu üstün keyfiyyətləri görmək və sizə layiq olan Xəzdəri geyimini seçmək üçün ölkəmizin əvəzsiz Xəzdəri məkanı olan Filminaya sizi də dəvət edirik. Buradan bütün kollektivi salamlayırıq. Yenə də ədiyəniz üçün təşəkkür edirik. Çünki iki gündür yalnız Filmina ilə isimlirik təbii ki. Filmina Xəzin Həzin Yaşa deyirik. Əlaqə nömrəsi Ulduz 1000. Ünvanını sədərək Ticaret Mərkəzi Elit Binası A giriş. Təşəkkür edirik. Növbəti sponsorumuza keçid alırıq. Növbəti sponsorumuz isə Demur Pərdə Salonuna təşəkkür düşür. İtaliya, İspanya, Almanya, Türkiyə məşhur brendlərinin pərdə aksesuarlarının zəngin çeşidli ünvanı Demur Pərdə Salonudur. Burada 15 illik təcrübəyə malik olan peşəkar dizayn dərzilər fəaliyyət göstərir. Bağ evləri, restoran, atellər üçün zəngin pərdə çeşidləri, divan örtükləri, pərdəyə uyğun yataq örtüklərinin zövqünüzə uyğun hazırlanması bizim ünvanda. Təbii ki, çatdırılma, quraşdırılma pulsuzdur. Gözəlliyin və keyfiyyətin ünvanı Demur Pərdə Salonudur təbii ki. Ünvanımız Sabunçu rayonu, Bakı Xanıv qəsəbəsi, Mirzə Fətəliyev küçəsi 31, icra hakimiyyəti ilə üzbəüz yerləşir. Əlaqə nömrəsi isə 055-657-55-54. Təşəkkür edirik, keçid alırıq növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Təmiz Xalı Şirkəti Bakı və Sumqayt dilin istənilən mövsümünda xalça və pərdələrin mənzildən alınıb təmizlənib ünvana çatdırılması, yumşaq mebelləri yenicə də təmizlənməsində özünə rəqib tanımayan Təmiz Xalı daha bir yeniliyə imza atıb. Artıq evinizdə olan döşək və yorğanların yuyulub təmizlənməsini də Təmiz Xalı şirkətinə etibar edə bilərsiniz.
xaricdən gətirilmiş xüsusi avadanlıqlar vasitəsilə yüngül olaraq qurudulur, çırpılaraq açılır, sonradan isə yüksək peşəkarlıqla sırğlanaraq yenidən sizin ünvanınıza çatdırılır. İşin keyfiyyətinə tam zəmanət verilir. Təmizlik vacibdir. Təmizlik isə təbii ki, Təmiz Xalı şirkətinə etibar edirik. Əlaqə nömrələri 012-555-1414, 012-555-1515 və 012-555-1616. Növbəti sponsorumuza keçid alırıq. Növbəti sponsorumuz isə Health Baku Medical Center Klinikasıdır. Mən belə deyim, etibarlı bir məkandır. Doğrudan da bugünkü gündə 100% etibar edə bilərsiniz. Niyə? Çünki doğrudan da belə deyək, dünyaca məşhur olan professorlar hal-hazırda Health Baku Medical Center Klinikasındadır. Hal-hazırda isə klinikamızda ayın 19-una kimi tibb elmlər namizədi Ukrayna klinikasının həkim pulmonoloqu Marina Ivanovna inşallah Health Baku Medical Centerində sizin qəbulunuzdadır, davam etdirir. Amma nə ilə bağlı əlaqə saxlaya bilərsiniz? Tənəffüs orqanlarının kəskin və xroniki xəstəliklər üzrə konsultativ müayinələr keçirir. Xroniki bronxit, bronkial, astma, təngə nəfəslik, pnevmoniya, kəskin nəfəs çatışmamazlığı, plevrit, traxia bronkit, siqaret çəkənlərin öskürəyi, gecə xorultusu, döş qəfəsi zədələnmələrin nəticəsində yaranan patologiya. Həkim qəbuluna öncədən yazılmaq lazımdır. Hər hansı bir sualınız varsa əlaqə saxlayırsınız və dərhal sizin sualınızı cavablandırırlar. Amma hal-hazırda verilişimizi izləyib zəng vursanız, əlaqə saxlasanız, 50% indirim güzəşti sizi gözləyəcək. Əlaqə nömrəsi isə 012-564-20-88 055-050-070 207-21-26. Təşəkkür edirik Health Baku Medical Center klinikasındakı bu şəraiti bizim üçün yaradıb. Artıq xaricə getmək ehtiyacı yoxdur. Niyə? Çünki Health Baku Medical Center klinikasında dünyaca məşhur olan professorlar sizin yolunuzu gözləyir. Həm cibinizə qənaət olacaq, həm də ki, etibarlı bir klinikaya müraciət edəcəksiniz. Növbəti sponsorumuza keçid alırıq. Növbəti sponsorumuz isə Happy Shop'da sizləri Binə Ticarət Mərkəzi Univermagda yerləşən Happy Shop mağazasına dəvət edirik. Burada siz ailənizin hər bir üzvü üçün 2016-2017-ci ilin yeni kolleksiyasını münasib qiymətlərlə əldə edə bilərsiniz. Məşhur geyim brendlərinin orijinal məhsulları indirimli kampaniyalarla müştərilərimizə təqdim olunur. Məhsulun orijinallığına isə tam təminat verilir. Ətraflı məlumat üçün Instagram və Facebook səhifələri, həmçinin 012-446-9046-059-9046 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Ünvanımız Binə Ticarət Mərkəzi Univermag. Təşəkkür edirik növbəti sponsorumuza keçdik. Növbəti sponsorumuz isə Türkiyə istehsalı olan ABC yuyucu vasitələridir. ABC yuyucu vasitələrini artıq hər kəs yaxşı tanıyır. Təmizlik baxımından xanımlarımızın ən yaxın köməkçisi olan ABC öz keyfiyyətli məhsulları ilə hər zaman liderliyi qorumaqdadır. ABC-nin tərkibindəki ləkə çıxardıcı ətirli maddələr sayəsində evinizin hər bir güşəsi, həmçinin paltarlarınız, qablarınız təmiz və gözəl olacaq. Ehtiyacınız olan keyfiyyətli təmizlik üçün bu məhsullardan birini seçmənizi tam kifayət görürük. Bir şey də vurğulayaq ki, hal-hazırda qiymətlər çox əlverişlidir. Müraciət edin, əmin olun ki, peşman olmayacaqsınız. Növbəti sponsorumuza keçid alırıq. Növbəti sponsorumuz isə bizim ev mebel şəhəridir. Təbii ki, bizim ev mebel şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel komplekslərindən biridir. Bizim ev mebel şəhərində 70-dən çox brend mağazası fəaliyyət göstərir. Burada İtaliya, Türkiyə, Polşa, Almaniya, Çin, Malaziya və Azərbaycan istehsalı olan yumşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılır. Burada sizə avantgard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Bol çeşid, müxtəlif dizayn, uyğun qiymətlər, şok indirimlər, sürpriz hədiyələr, yüksək servis mədəniyyəti. Bütün bunlar bizim ev mebel şəhərinin məqsədidir. Həmçinin uduş kampaniyaları yeni evlənən cütlülər üçün sürpriz hədiyələrimiz. Odur ki, bizim ev mebel şəhərinə siz də təbii ki, tələsin. Ünvanınız Bakı, Sumqayıt şosesi 7-ci kilometr, Riyad Ticarət Mərkəzi əlaqə nömrəsi, Ulduz 51-15-012-408-71-08-012-408-71-88. Bütün sponsorlarımıza təşəkkür edirik. Reklamlara ayrılırıq. Reklamlardan dərhal sonra burada nələr baş verəcək? İzləsəz biləcəksiniz təbii ki. Hüseynin özünü tapa bilmirik, barı qızı ilə söhbət edək, özü olmasa da. Bizi salamlaya bilərsən? Xoş gəldiniz, əfəndim. Sizə ölküm var benim. Benim adım Nigardır, amma içim fenadır. Nə tarsınız? Yaxşı, xoş gəlmişsiniz. Xoş gördük. Özümüzdə onun şəkilini heç bir paylaşmırıq, heç yerə vermirik. Mənim qızım. Mən gələndə mənə uşaq saxlatdırırlar.
evde az yemeğe girem. Niye? Sevmirəm evde çok. Hayat yoldaşının el qabiliyyatını mı sevmirsən? Yok, yoksa... hayat yoldaşının el qabiliyyatı bir kişiye yaraşmaz o hayat yoldaşını tərifləsin. İşlə bağlı, yani evde az olur, yani uşaqlar onu az görür. Yo, bunu biz hazırlamamışım. Çok insanlar başladı məni qınamağa ki, bu nədir, özlü qoymuşsan dağ başına. Dərin teşekkür. Bunu vermeye. Aşkın ateşine dağlarda yanmaz. Aşkı bilmeyenler gönülden yanmaz. Aşk bir hastalıktır tabii anlamaz. Aşka yardan aşka senden başka, bana yardan başka çare bulmaz. Senden başka yardan başka, bana senden başka çare bulmaz. Seni
dünya kimlere kaldı? Kaldı bu dünya. Vur zengi zengi zengi, ey yar sen dengi, ey ya bu mehabbette etibar. Aşkımı sevgiliye, derdimi sevgiliye. Haydi söyle, oğlum nasıl sevdiğimi. Haydi söyle, rüyalarda gördüğümü. Haydi söyle, uykusuz gecelerimi. Haydi söyle, haydi söyle, haydi söyle. Ah yarıldık biz bir günde, sevişti biz bir günde, kavuştuk biz bir günde. Yarıldık biz bir günde, sevişti biz bir günde, ayrıldık biz bir günde. Neydi canım neydi, neydi gülüm neydi, neydi ben neydi. Neydi yarım neydi, gülüm neydi, neydi yar neydi. Tükan baktı dizime, eğildim çıkartma, yan sataştı gözüme. Aman ceylanın oğla, ay kız kurbanın oğla. Ey meysiz mezesiz, can ile canan olabilmez. Meysiz mezesiz, can ile canan olabilmez. Sevda herkese meydan olabilmez. Arifler dindir ay canım, nedir şehrine senet. Arifler dindir nedir şehrine senet. Şair yanan emreye peşiman olabilmez. Olabilmez.
baxışınla çəkib əldar əməni Canana yal Bir baxışınla çəkib əldar əməni Düşüb ay tək dudağlan Sen gör ha
nefesim kendi canım, cisminde cövher manam. Ak saçlım, al bir çayım, doğru yolu gösteren manam. Saçlım al bir çayım, doğru yol gösterenim yumanım. Memleketim, darda ümit yer manam, darda ümit yer manam. İki söz yandaşım, kurban sedağım. Adam ilk sözündür, ben de son sözüyüm. Ezrem, serman gider. Önünde serman gider. Vatanı seven erken. Vatanı seven herkes, vatana kurban gider ayaman, ey aziz. Gözün yaman körlüme düşmüşsen, kurayı bir düzen.
kalmış mı sen? Dağlar kar isteyen kimi ay güzel, ovalar var isteyen kimi ay güzel, nesneler isteyen kimi ay güzel. Reklamlar ayrılırıq. Reklamlardan dərhal sonra yenidən bərabərik. Reklamlar. Hüseyin özünü tapa bilmirik. Bari qızı ilə söhbət edək. Özü olmasa da. Bizi salamlaya bilərsən. Hoş geldiniz efendim. Size öyküm var benim. Benim adım Nigar'dır ama içim fenadır. Ne tarzsınız? Hoş gelmişsiniz. Hoş gördük. Özümüzde onun şeklin hiçbir paylaşmaları da hiç yere vermeyiz. Benim kızım. Ben gelene ben uşaq Evde az yemeğe girem. Niye? Sevmirem evde çok. Hayat yoldaşının el kabiliyetini mi sevmirsen yoksa? Yok, hayat yoldaşının el kabiliyeti bir kişiye yaraşmaz, o hayat yoldaşını tərifləsin. İşle bağlı yani evde az olur, yani uşaqlar onu az görür. Yok, bunu biz hazırlamamışıq. Çok insanlar başladı mənim qınamağa ki, bu nədir, özü koymuşsan dağ başına. Dərin teşekkür. Bunu vermeye. Hüseyin orada neyi dedi vermeyi efirə? Bax onu bizi izləsəz üçüncü günü, yani sabah biləcəksiniz söhbət nədən gedib. Mənə həkimdə bir əndə söz saxlama, mən neyini, mən belə insana, mənim yanımda danışmayın. Ama doğrudan da biziz necədir, gedirəm deyirəm ki, mən də sizin sənət dostu, nə olub dostlarıma, yaxınlarıma atan, danışırlar, ürəklərini açırlar, sərsi gün efirdən salamlayıram onları. Ama yaxşı ki, mənə düşman olmurlar. Hüseyin, ümumiyyətlə, mən uşaqlıq dostudur, uşaqlıqdan bir yerdə. Dünən bir gəlmiş ki, danışırdı. O qədər sizin başınıza gələn toylardan bir də danışdı. Hüseyin, bax, necə klarnet çalsa, elə də yemək yiyir. Yani Hüseyin, incimə, güclü demək istəyir. Yani güclü yemək yiyir, elə də klarnet çalsa. Orada bütün gün toyda yiyir. Ama indi dekabr ayının birinə kimi özünə söz verib ki, pəhriz saxlayıram, and içib. O and içməsə deyirlər, yemək yiyir. Onun üçün and içib, görək dekabrın birindən yəqin ki, onda ikinci nəfəs açılacaq. Yaxşı olar Hüseyin, mən sənə heç nə demirəm, amma dünənki qonaqlığı çox sevdim. Elə bil ki, evdə ailələri... mənim anam necə bilir mən nəyi sevirəm. Eyni şəkildə Hüseyin gelirə hazırlaşmış. Əslində ailələri çox pozitivdir. Zəhra, biz nə vaxt gəlirik sizə? Ürəyin haçan istəsə. Yeni mənzilin də var. Mənim özüm özdə gözəl yeməklər bişirəm. Gülay, Gülay ilə Humay. Aha. Deməli, işləri o tərəfdən keçəndə gəlirlər qəşəng. Bizdə ən çox əsasən doğa mənim evimdə həmişə olur, aha, hər zaman hazır olur. İnansız gəlirlər, yeyirlər, içilə hala-hala xoşları. İnşallah biz də gələk sənin yeni mənzilində, çəkiliş deyirək, yemək deyirək, yaxşı-yaxşı bizə bax, mütləq, bunu elə bizdə gətirib sürəti təqdim edirik. Amma soğanlı yeməklər olmasına mən yiyə bilmirəm. Mən ümumiyyətlə sevmirəm özümdə soğanı. Onun üçün hazırlaşın. Dilbər, Dilbər, Dilbər keçən səfər sən bizə gəlməmişdin. Amma bizə hədiyyə göndəriblər, hə Dilbər? Mən istəyirəm İbo dizaynerlərə təşəkkür edək. Ad günümüzə sən demə çatdırmayıb, bu tərəfdən çəkmə. Ay! Alo, Şövqü. Bu tərəfdən çəkmə. Gətirin bunu, verin. Oy, bu nədir belə? Nətər açın bəs bunu? Oy, ana. İndi qıracam, heç nə olmaz amma. O güzgü oxşuyur. Güzgü dəsində, amma açma, evdə açarım. Açmaq istəyirəm. Sevə, belə aça bilməyəcəksən sən bunu. Açın da bunu, mən gətirin nəyisə, verişin sonuna kimi açacam. Gətirin, qayçı verin mənə. Ürəyim açmaq istəyir, baxın görüm nə var burada. Amma biz hələ ki, Sevçika, sənlə sponsorlarımıza keçid alaq. Aha, sponsorlarımızdan sonra nələr baş verəcək biləcəksiniz. Aha, verilişimizin baş sponsoru isə Femina Xəzdərin məkanıdır təbii ki. Buradan bütün kollektivi salamlayırıq, əgər bəylərimiz, xanımlarınıza özəl
sevilen bir hediye etmək istəyirsinizsə, mütləq Feminə müraciət edin. Çünki bax, bir neçə gündə artıq hediye nə ediblər bizə? Sevə-sevə istifadə edirik, əynimizdə daşıyırıq onu. Çox sağ olun, təşəkkür edirik sizə. Bugünləri şəkil də paylaşacağım inşallah. İSKA mənə çəksə təbii ki. Çəkəcək, çəkəcək, narahat olma Sevucam. Növbəti sponsorumuza keçid alırıq. Növbəti sponsorumuz isə təbii ki, hər zaman olduğu kimi sizə söyləyirəm ki, doğru düzgün ünvana getmək lazımdır sağlamlıq üçün. Bizim sizə tövsiyəmiz təbii ki, Healthbook Medical Center Klinikasıdır. Noyabr ayının 22-sindən 26-sına kimi Healthbook Medical Center Klinikasında Ukraynanın əməkdar həkimi, tibb elmlər doktoru, professor, androloq, uroloq, cərrah İqor Vadimoviç Healthbook Medical Center Klinikasında olacaq. Urologiya sahəsində, uroginekologiya sahəsində nə xəstəliklər varsa həyata keçirəcək, yəni ki, müalicəsini. Qadınlarda sidik saxlamamazlığından əziyyət çəkirsinizsə, əgər mütləq müraciət edin. Amma bununla yanaşı androloqiya sahəsində qadın və kişi sonsuzluğu. Əgər evlad sahibi olmaq istəyirsiniz, əgər illərlə evlad sahibi ola bilmirsiniz, o zaman sizin ünvanınız təbii ki, Healthbook Medical Center Klinikasıdır. Doktorumuzun qəbuluna öncədən yazılmaq mütləqdir, çünki yerlər məhduddur. Amma noyabr ayının 22-sindən 26-sına kimi inşallah İqor Vadimoviç Healthbook Medical Center Klinikasında olacaq. Amma bir şey də vurğuluyum, yalnız bir gün. Noyabr ayının 17-sindən 18-inə kimi estetik, plastik, uzman, dosent, doktor Sərdar Nasır Healthbook Medical Center Klinikasında olacaq. Əgər görünüşünüzdən narazısınızsa və kompleksiniz varsa, o zaman sizin ünvanınız Healthbook Medical Center Klinikasıdır. Rina plastika, qarındakı artıq pillərin götürülməsi, üzdə olan qırışların götürülməsi, cavanlaşdırılma, qaşların qaldırılması, göz qapağındakı qırışların götürülməsi, artıq pillərin çəkilməsi, yəni liposaksiya biz buna deyirik. Yanıqlar nəticəsində yaranan izlərin götürülməsi də var, həyata keçirilir. Amma təbii ki, bizim professorumuz yalnız bir gün Healthbook Medical Center Klinikasında olacaq, noyabr ayının 17-si. Və 18-i. Mütləq müraciət edin, əmin olun ki, siz etibarlı əllərdə olacaqsınız. Əlaqə nömrəsi isə 055-050-07-207-21-26. Təşəkkür edirik. Keçid alın. Növbəti sponsorumuz isə Təmiz Xalı Şirkəti Bakı və Sümqətdə yaşayan xanımlarımız xalçalarınızı, pərdələrinizi və evdəki yumşaq mebellərinizi yalnız Təmiz Xalı Şirkətinə etibar edə bilərsiniz. Mənim aklımı çox verdiniz, yoruldunuz, uşaqlar yuxarıda. Növbəti sponsorumuz. Növbəti sponsorumuz isə ABC yuyucu vasitələridir. Xanımlarımızın nömrə bir seçimidir. Bir şey də vurğulayaq ki, həm qiymət baxımından, həm keyfiyyət baxımından çox sərfəlidir. Növbəti sponsorumuz isə Happy Shop-dur. Əgər ailənizlə bərabər gözəl shopping etmək istəyirsinizsə, mütləq Happy Shop-a müraciət edirsiniz. Növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Demur Pərdə Salonudur. Əziz xanımlarımız, əgər evinizdə ekskluziv bir pərdə istəyirsinizsə, mütləq Demur Pərdə Salonuna müraciət edin. Ünvanımız Sabunçu rayonu Bakı Xanım qəsəbəsi Mirzə Fətəliyev küçəsi 31 icra hakimiyyəti ilə üzbəüz yerləşir. 055-657-5554. Təşəkkür edirik, keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə evinizdə gözəl mebellər istəyirsə, təbii ki, bizim ev mebel şəhərinə müraciət edirsiniz. Təşəkkür edirik bütün sponsorlarımıza. İndi isə təşəkkürlərlə davam edəcəyik. Təşəkkürlərlə davam edirik. Saç və makyaja görə hər zaman olduğu kimi InStudio kollektivini buradan hər birini salamlayırıq. Əlləriniz, qollarınız var olsun. Peşəkarların ünvanı InStudio-dur təbii ki. Saçımıza görə hər zaman olduğu kimi Nuranə, makyajımıza görə isə hər zaman olduğu kimi Zeynəbə təşəkkürlər düşür. Bizim əvəzsiz insanlarımız. Bəli, inşallah bu yaxınlarda da yeni fotosessiyalarımız gələcək təbii ki. Möhtəşəm fotosessiyalar eləyiblər özdə orada. Mən gəlinliyim necə idi? Gəlinliyin əlaydı. Amma təşəkkürlərimiz alan yoxdur. Təşəkkürlərimiz davam edir. Növbəti təşəkkürümüz olacaq giyimizə görə. Anika'ya təşəkkür edirik. Anika Kerimova düzdür, Moskvada yaşayır, amma səhifəmizdə belə deyək ki, onun səhifəsinə girib baxa bilərsiniz. Əgər hansısa bir qeymi bəyənirsinizsə, o zaman onu sifariş edirsiniz, şəxsən özüm çatdıracaq. Təşəkkür edirik və sonda əhqablarım görünmür deyə təşəkkür etməyəcəm. Xoytəkin deyir ki, qaldırmalısa baxmalıq bu əhqabı. Olmaz. Amma növbəti sonuncu təşəkkürümüz olacaq. Çiçəklərə görə Edelweiss şirkətinə. Buradan tüm Edelweiss kollektivini salamlayırıq. Bugünkü gündə doğrudan da Edelweiss-də çox zövqli insanlar çalışır. Əgər toyunuzun, nişanınızın gözəl bəzədilməsini istəyirsinizsə, mütləq müraciət edin.
Bax belə, yavaş-yavaş sağollaşırıq. Amma görüşmə ümidiyle sağollaşırıq. Yeri gəlmişkən bir daha İbo dizaynerə təşəkkür edirik. Əslində aynadır. Aynanın üstündə də bizim əhqabımızın necə loqası varsa, SS eyni şəkildə də onu bizim üçün edir. Çox sağ olsun. Apar basacağım SS butikimizdən, yox evimizdən. Təşəkkür edirik. Payın çox olsun. Artıq sağollaşırıq. Ansamblə təşəkkürlər düşür. Çox sağ olun bizimlə bərabər olduğunuz üçün. Əslində müğənnilərimiz vaxtı-vaxtında gəlsə də siz onlardan bir saat öncə gəlirsiniz ki, hazırlaşasınız. Çox sağ olun. Amma mən mütləq bir şey vurğulayım ki, Tural düzdür, mən sizi çoxdandan tanıyıram, yalan deməyəcəm. Amma bu günləri ilk dəfə idi ki, Rəvandı, sonra Zemfiradı, bunların səsinə, yəni hər zaman dinləyirəm, eşidirəm, bilirəm sənətlərini. Amma bu günləri mən sizi belə deyim də, yenidən özümdə kəşf etdim. Mən sizin səsinizi çox sevdim. Bundan sonra əminəm ki, verişimizdə tez-tez görəcəm. Amin inşallah. İnşallah. Çox təşəkkür edirik. Təşəkkür, çox sağ ol. Xeyirli olsun yeni mahnın, düşərli olsun. Sonda hər birinizdən ifa alacağıq. İnşallah qızlarıma baxırlarsa buradan çoxlu salamlar. Salamlayırıq, öpürük. Özü balaca bilirsiniz də siz. Sən də, amma. Özü bugün dərsə getməyiblər, məhz bu verilişə gedirlər. Mən uşaqları 30 saniyə vaxt aparacağım. Uşaqlara dərin təşəkkürümü bildirirəm. Bələ, dəyərli ansamblıma. Çox sağ olsunlar. Səhər tezdən məndən də 2 saat əvvəl gəlib. Bəli, hələ dünən də məşq eləmişik. Buyurun. Dünən də bir yerdə məşq eləmişik. Siz də durun, durun. Yoksun, yine varlığın sürünüyor. Sensizliğim bilinmiyor. Sen gittin, gideli ellerim hep titriyor. Kalbim bu acıyı saklıyor. Yıllar sonra bile hiç kimseye söylemedim bu sevdayı, kalbime gömdüm ve sen öldün. Şimdi eşim, dostum beni hastayım sanıyor. Yastayım hiç kimse bilmiyor. Asırlardır yalnızım, pişmanım alım yazın. Bir öfkeye mekum ettik her şeyi, bir yemin ettim ki dönemem. Balım baharım san benim Rena, güzel nigarım san benim Rena. Gözlerine kurban, aşıkın derde salan, sözlerine kurban. Balım baharım san benim Rena, güzel nigarım san benim Rena. Ey balım baharım san benim Rena, güzel nigarım san benim Rena. Hicran nedir yanımda sevgilim var. Benim özge bir alemim, canım var.
Hicran nedir yanımda sevgilim var. Ah kara gözler badamı öldürecek adamı. Mehribanım meleğim anım senin kadını. Ey servi sen o benim benim koy dolanım başıma. Nemmediğim dudağına kifli yine kaşına. Servi sen o benim benim koy dolanım başına. Nemmediğim dudağına kifli yine kaşına. Deyim